Xilas edicilər cəsədlərin əksəriyyətinin akulalar tərəfindən parçalandığını bildirib. Hadisə yerində mühacirlərlə dolu daha bir neçə qayıq aşkarlanıb. Faciə Şimali Afrika sahillərindən 65 kilometr aralıqda baş verib. Xilas edicilərin sözlərinə görə ölənlərin aşkar olunmuş meyitlərində akulaların diş izlərinin yeri görünür. Qeyd olunur ki, bəzi mühacirlər yırtıcılardan xilas olmaq üçün çevrilmiş qayıqlara çıxmaq istəyən zaman ölüb.